Bilirdiniz ki, planetler texnologiyanın köməyi olmadan özbaşına nüvə enerjisi yarada bilər? Hətta yer kürəsi bunu təxminən 1,8 milyard il öncə edib. Söhbət dünyanın ilk və tək təbii nüvə reaktoru olan Okladan gedir. 1972-ci ildə Afrika ölkələrindən biri olan Gabonda kəşf edilmiş bu mədən uran atomunu parçalayaraq enerji istehsal edir. Həmin enerji 800 ədəd böyük ekranlı televizor və yaxud 225 ədəd kompüter işlətmək üçün kifayətdir. Gələk sözü gedən reaktorun yaranması mövzusuna. Təbii nüvə reaktoru yaratmaq üçün təxminən 1,8 milyard il əvvəl iki proses rol oynayıb. Birincisi, granit süxur qatının üstündə qrund sularının uranla zəngin bölgələrə axması olub. İkincisi və ən əsası isə uran atomlarının suda həll olunması olub. Bunun üçün də oksigen lazım idi. Xoşbəxtlikdən elə həmin dövrdə oksigendən istifadə edən bakteriyalar kütləvi şəkildə yoxa çıxmış və böyük oksigenləşmə hadisəsi baş vermişdi. Okla mədəni yer kürəsində təbii nüvə reaktorunun yeganə məlum nümunəsidir. Lakin onların meydana gəlmə mexanizmi bizi inandıra bilər ki, bu cür reaktorlar nəinki planetimizin başqa yerlərində, kainatımızda haradasa baş verə bilər.